ölkü rəhbəri tərəfindən qarşımızda ciddi tapşırıq qoyulub və biz də növbəti illə çalışacağız ki, qarşımıza qoyulan bu hədəfləri qısa müddətdə uğurla tamamlayaq və ölkə səhiyyəsinə izbari tibbi sığortanı qısa zamanda inteqrasiya edəcək. Hal-hazırda fərmanda qeyd olunub xəstəxanalar izbari tibbi sığortanın nəzdinə verilməsi gözlənilir bir hissəsin və bazı zərfi çərçivəsində bu xəstəxananın xidmətinin alınması üçün bu xəstəxanalarda idarə etmənin, qeydiyyat sisteminin, IT sistemlərinin avtomatlaşmanın qurulması növbəti ilə planlaşdırılır və bu işlər tamamlandıqda artıq yeni maliyyəçilik sistemi bu xəstəxanalarda tam qurulacaq. Suallarınız varsa, istərdik ki, suallarınız üzərindən davam edək. Ümumiyyətlə, hücumətli bir suallarının tərkibində yaradılacaq, yeni qurma, hansı tərkibində dövlət bir səhiyyə məsələ, bəzi səhiyyə məsələri istəyirlər. Bəli. Bu arada İqam Əlmanın istəyirəm ki, davranmışsın. Cənab Prezidentin fərmanı ilə təsdiq olunan artıq fəaliyyətə başlayacaq quruma, yəni tibb müəssisələrinin, tibb ərazi bölmələrinin idarə etmə biliyini, yəni təbibə, təhkim olunacaq tibb müəssisələrinin sayı, Ümumi Respublika üzrə səhiyyə nazirliyinin tabiçiliyində olan tibb müəssisələrinin sayı hal-hazırda 3000-ə yaxın yerləşdirilir. Və onların içində də 400-ə yaxın, 400-450 arasında var. Və bu tibb müəssisələrindən həmin təbibə təkmil olacaq tibb müəssisələrinin sayı 211 tibb müəssisəsi təqribən 211 tibb müəssisəsi Səhiyyə Nazirliyinin tabiçiliyində olacaq. Burdə qalan hissəsi isə həmin təbib müəssisəsində artıq cəmləşəcək və tibbi xidmətin təşkili üçün fəaliyyət göstərəcək. Əsasən hansı məsələlər yoxdur? Fərmanda gördüyünüz kimi orada bəzi tibb müəssisələri var ki, məsələn, onkoloji mərkəzdə, göz xəstəlikləri institutu, Respublika üzrə hər bir şəhərdə və regionda bölməsi olan dezinfeksiya, sanitariya, yəni epidemi-sanitariya mərkəzləridir. Məhkəmə tibbi ekspertizada, məhkəmə psixiatrik ekspertiza bölmələri və şöbələridir. Və bu kimi qurumlardır ki, sanator kurort müalicəsi həyata keçirilən tibb müəssisələridir. Bu kimi bu cür tibb müəssisələri Səhiyyə Nazirliyinin tabiçiliyində qalacaq. Digər tibb müəssisələri isə xəstəxanalar, ambulator tibbi xidməti göstərən tibb müəssisələri isə artıq təbibin tabiçiliyində fəaliyyətə başlayacaq. Prezident bu fərmanda əsasən hansı söhbətlərlə nə dururlar şimdəsi? Agentliyin qarşısında yoxsa yeni yerə başlayacaq? Yox, yeni imzalanan Bildiyiniz kimi hal-hazırda son pilotun nəticələrinə görə bildiyiniz ki, pilotda 3 rayonda bizə xəstəxanalar izbari tibbi sığortanın nəzdində orada pilot izbari tibbi sığorta tətbiq olunmuşdur. Nəticələrə görə oxşar praktikanın ölkə səviyyəsində tətbiq olunması qərarı verilib və biz də Səhiyyə Nazirliyi birlikdə 2019-cu ildə bu təkmilləşdirmə işlərini və hazırlıq prosesini aparacaq və əsasən işlər uçot sisteminin yeni sistemə uyğun qurulması olacaq, IT sistemlərinin, proqramlarının, xəstəxana idarə etmə sisteminin qurulması olacaq və yeni idarə etmə sistemi necə olacaq, bu barədə verilən qərarların tətbiq olacaq yeni xəstəxanalar. Ömer, bu təbii publik və bu şəxs yaradılır, mən dedim bu qərarlarını. Yəni, bundan sonra hansı addımlar atılacaq? Agentliyin tərkibində yaranır bu publik və bu şəxs və idarəçilikdə agentliyin idarəyət tərəfində idarəçilik bu keçiriləcək və burada da Araz mənimlə bildirdiyi kimi təbəbin yaranmasında əsas məsələ Səhiyyə Nazirliyi tərəfindən aparılan istiladların məsələ şəkildə indidən sonra da əhaliyyə tibbi xidmətləri daha keyfiyyətli şəkildə təmin edir. Tibbi xidmətlərin əsaslandığını təmin edir üçün pilot ərazilərdə aparılan təkmilləşmə işlərinin bütün ölkə üzrə yayılmasının təmin edilməsi üçün olur yaradılır. Və işimiz də yenə bildirdiyimiz kimi 2020-ci ildə ölkə üzrə istiladlı tibbi sığortanın tam olaraq əhatə olunması
səhiyyə məhsələrində hansı istirahatın qarılmasına ehtiyac varsa, həmin bildik. Yəni, təbii, bu istirahatların hamısını səhiyyə nazirliyi ilə bərabər həyata keçirəcək və 2020-ci ilin mükafat icbaşı sorta ilə tamam qaldırılacaq. İndi artıq təbii ki, hansı vaxt keçəcək istəyir olsun. Siz ümumiyyətlə bildirdiniz ki, bazı zərbə hansı istiqamətdə baxdırılır. Dedik ki, bu səndir. İndi nəzərdə, Səhiyyə Nazirliyində hər kim məhz edib qardaşlığına bir prosesi gedilir. O, rəsmi bir prosesi, bütün bir məsələ var. İndi ikinci sertifikat almış, baza zərfi ilə bağlı bizim onu bildirə bilərik ki, əvvəlki pilot ərazilərdə tədbiq olunan baza zərfi artıq pilot müddəti bitdikdən sonra, yəni ölkə üzrə haqqı olunduqda artıq yeni baza zərfi ölkəyə təqdim olunacaq və baza zərfi üzərində iş gedir və etkinləşmək istəyir. Burada pilot müddəti ərzində meydana çıxmış əhalinin ehtiyacı olan bəzi bütün məhsələrdir. Həmin kimi xidmətlər bizim üçün basa zərfində öz əksini tapmayacaq. Bu xidmətlərə bağlıdır. Və bir sıra başqa tibbi xidmətlər var ki, onların məsələn artıq əhaliyyə təqdim olunmasında, dil məsələlərinin təqdim olunması biraz fərqli üsulda bitirəcək. Yəni, tam izahlı şəkildə, tam detallı şəkildə öz əksini tapan bir basa zərfi ölkə üzrə tədbiq üçün hazırlanır. Və inşallah ki, 2020-ci ilə tədbiq olunana qədər baza zərfi artıq mətbuatı da açıqlanırsa və hətta ki, məlumat olacaq ki, ölkə üzrə tədbiq olunanda İsvarı Tibbi Sığorta Agentliyi hansı xəstəlikləri təmin qalır, hansı xəstəliklər və tibbi xidmətlər istisnalı olacaq. Sizin dediyiniz o bir məsələ ilə bağlı, yəni əməkdaşlarımızın, yəni tabiçilərimizin olan tibb məsələlərində çalışan əməkdaşların sertifikasiya məsələsi, yəni bu eyni qədər davam edəcək və həkimlərin sertifikasiyası Səhiyyə Nazirliyinin tabiçiliyi ilə qurum tərəfindən həyata keçirilir və Səhiyyə Nazirliyi günə qədər bu işi çox uğurlu şəkildə həyata keçirir və intensiv eyni qədər davam edəcək və bu sahədə bütün əməkdaşlarımız davam edəcək. Yeni işə qəbulla bağlı Dövlət İmtahan Komissiyasından aparılacaq işlərimiz isə bu bildiyiniz kimi Tibb Universiteti rezidentlərin artıq uzun müddətdir ki, yetişdirilməsi ilə məşğuldur və həm rezidentlərin rezidentin imkanı verdikdən sonra işlə təmin olunması və gələcək dövrlərdə artıq əsasən həkim və orta tibb işçisi kütləsi Bakı şəhərində daha çox cəmləşmiş olmalıdır. Bizim əsas məqsədimiz regionlarda da tibbi xidmətləri əlçatan etməkdir və yeni universiteti bitirmiş həkimlərimizin və yaxud da iş yerini dəyişmək istəyən həkimlərimizin artıq istəklərinə uyğun həmin təminatı da həyata keçirəcək. Sadəcə bunun prosedur olur ki, Dövlət İmtahan Komissiyası bu işlərə bizə yardımcı olacaq və bu prosedura həyata keçirəcək. Sağ olun. Azərbaycan Televiziyasının Bizim hal-hazırda bu layihəni tətbiq elədiyimiz zamanı Avropa Birliyinin bizə daimi dəstəyi yanımızda olub və Twinning layihəsi çərçivəsində beynəlxalq ekspertlər daim yanımızda olublar. Hətta icbaati bir sığortada olarsan ayrıca bir yer ayrılmışdır, daim yanımızda olublar və bütün beynəlxalq nümunələri var icbaati sığortanın bir çox növü var və Azərbaycana ən uyğun modeli yaratmaq üçün bizə müvafiq təkliflər, tövsiyələr veriblər və demək olar ki, pilot ərazidə biz bu tövsiyələrə görə tətbiq edən modelin uğurlu olduğunu şahid olduq və hal-hazırda da bu İzbari tipi soran maliyyələşmə hissəsində bağlı artıq ölkə rəhbərliyinə təkliflər verilib və yaxın zamanda onunla bağlı da ictimaiyyətə açıqlamaq olacaq. Yəni, əsasən deyə bilərəm ki, maliyyələşmə bir hissəsi dövlət tərəfindən qarşılanması gözlənilir, hansı ki, az yaşlı uşaqların, tələbələrin, yaşlıların, pensiyacıların, əlillərin, hamilə qadınların, bunlar daha əvvəldə açıqlanmışdı. Bunlar dövlət tərəfindən qarşılanması gözlənilir. O ki, iqtisadi fəal əhali qrupu var. Onlar da ki,
muzla işleyenlerin emeklerinden faiz tutulmakla diğer öz meşgul sahibkarlar ya da öz meşgul ehali ise 120 manat ödemeyle sigortanın bazı zerfindeki hizmetlerden yararlanmağı planlaştırılır. Sağ olun.